Salamlar. Az öncəki video çarxda biz sizimlə <coughs> Labdisk-in texniki tərəfləri ilə tanış olduq. Yəni sensorlar, həmin sensorlar necə istifadə olunmalıdı, üzərindəki düymələr falan. İndi isə Labdisk-in ə, software, yəni proqramı ilə tanış olmalıyıq. Nəzərdən keçirəcəyimiz proqram adlanır GlobiLab 3.1.11. Versiya 3.1.11-dir. GloDilab həmçinin application şəklində Play Store-da da var. Orda təbii ki, interface başqa cürdür, tam bunun kimi deyil. Siz onu planşetlərinizə və ya mm, telefonlarınızda da yükləyib Play Store-dan istifadə edə bilərsiniz. Əvvəla qoşulma haqqında məlumat verməklə başlayım. Deməli, qoşulma iki rejimdə həyata keçirilir: USB bağlantı rejimində Burda görürsüz, onu hal-hazırda bizdə USB bağlandı rejimində bağlanıb və həmçinin burda gördüyünüz kimi Bluetooth rejimində bağlanma mümkündür. Bunlardan hansı aktivdirsə, deməli o rejimdə kompüter e, lab diskə bağlanmışdır. Və bir də qeyd etmək istəyirəm ki, bəzən bunların ikisi də deaktiv olur. Bu zaman nə edirsiniz? Bu zaman onların hər hansı birini çıxğıldatırsınız, fırçağın sol düyməsi ilə. USB-ni çıxğıldatdığınız zaman Ə, sizin lap diskinizdən bir səs gəlir, bip səsi gəlir və ondan sonra qoşulmuş olur. Bluetoothla kompüterinizi qoşmaq məsləhət görmürəm, çünki mən belə eləmirəm. Ə, amma deməli, əlinizdə planşet və ya telefondusa, siz məcbur ə, qoşulmanı ə, belə deyək də Bluetoothla aparmalı olursunuz. Bunun çünündə, yəni daxil olursuz planşetə, o prosedur bir qədər gəlizdir. İndi onu biz lap disk yanımızda olanda göstərər, idarə eləyərik. Yanımızda olanda deyəndə əslində kamera açıq olanda çünki mən bu dəqiqə ekranı çəkirəm. Orda bir bəzi problem yaşanır. Belə. Burada böyürdüyünüz 0 drop 127 isə sizin götürdüyünüz sample-ların, yəni nümunələrin <coughs> sayı idi. Daha doğrusu sample-ların yox, eksperimentlərin sayı idi. Burada fikir verin new experiment var, yəni yeni eksperiment. Burada 0 var, çünki hələ ki eksperiment aparılmayıb. Maksimum 127 eksperiment haqqında datanı lab disk özündə mhafizə edə bilər kompyutera lap disk oşulduğu zaman sistemin 127 datanı çağırıb kompüterdə nəzərdən keçirə bilirsiz. Bunu da çağılmağın yolu var. İndi birazdan nəzərdən keçirəcək. 127 tamam olduğu zaman sağ düyməni bunun üzərinə vurursunuz. Burada delete all var. Yəni hamısını sildirsiz və bütün e, nəzərdən keçirdikləriniz silinir. Ondan əvvəl əmin olun ki, sizin e, lazımlı datalarınız saxralıd olunub. Yəni kompüterdə saxlanılıb. Əks halda siz onların hamısı ilə vidalaşırsınız. Buna fikir verin. Belə İçli pəncərə ekran daha doğrusu 3 hissədən ibarətdir. Burada dataların daxil olduğu qrafik var. Burada gördüyünüz kimi yuxarıda idarəetmə panelidir və burada isə təsvir paneli dediyimiz description panelidir. Burada deməli əsas məsələ bir şeyi nəzərinizə çatdırım ki, bu proqramə niyə ehtiyac var? Bax bu vacibdir. Mən öncəki videoda da qeyd etdim. Əgər siz hər hansı bir nümunəni bir cədəfə qeyd edəcəksinizsə, hər hansı bir Nəticəni belə deyək. Bir dəfə çıxaracaqsınızsa onda sizə bu proqram lazım deyil. Yox əgər siz hər hansı bir dövr ərzində çıxan nəticələri qrafikdə təsvir eləyib, bu qrafik üzərində müəyyən hesablamalar aparacaqsınızsa, hə, onda bu ə, proqramsız keçinə bilməyəcəksiniz. Bu öz yerində. <coughs> belə. Proqramla tanış olduruq. İlk öncə bu hissədən başlamağı istəyirəm. Burada open sahəsi var. Yəni ə, aç sahəsi. Burada 2 dənə var. Deməli bu open Ümiyyətlə sizin saxladığınız hər hansı bir təcrübənin nəticələrini açmaq üçündür. Bunu vurursuz. Burada hazır bəzi təcrübə nəticələri var, keçiriblər. Məsələn, acid rain var. Gəlin acid rain-i götürək və fayl formatına fikir verməyinizi istəyirəm. XML formatında dokumentlər olur. XML bunun, yəni bu proqramın görə biləcəyi dokumentlərdir. Və ölçüləri çox az olur. Məsələn, burada fikir verin ə, 17 kilobayt, 4 kilobayt fəncəm mən burada 235 gördüm, o, var, bəli. 1297 də, də var nə isə. Open deyirsiz, bu deməli düşür bura bu şəkildə. Bu bir qrafik təsviridir. Bu qrafik təsviri nəyin təsviridir? Burada görürsüz ki, pH təyin olunub. pH bir ıı, zaman intervalında təyin olunub, minut, dəqiqə ilə göstərilib. Hardasa bir 3 dəqiqəyə yaxın aparılıb əzallama. Bir dənə mən baxım görüm nə qədər aparılıb. Bir dənə bunu çəkək bu yana. Bəli, aparılıb, deməli 3 dəqiqə 12 saniyə ərzində hesablama aparılıb və çıxan nəticələr qrafikdə təsvir olunub. Bu qrafiklərdən siz də yarada bilərsiniz indorman. Axırda göstərməyə çalışacağam. Qrafik bu şəkildə əlavə olundandan sonra siz bu qrafikün zərlində müəyyən dəyişikliklər eləyə bilərsiniz. İndi biz onları edəcəyik və dəyişikliklər bitdikdən sonra qrafiki saxlayırsınız. Burdan save yerinə daxil olursunuz, qrafika təzadd verirsiniz. Yenə də XML dokumentdir adını verdikdən sonra save şey vurursunuz. Təbii ki, mən lazım deyil bu. Ondan sonra o da digər sənədlər kimi bura düşür. Bax, bunların siyahısına o da əlavə olunur. Cancel dedik, çıxdıq ordan. Biz də burada kitabxana var. Kitabxana nədir? Kitabxana deməli sizin aparabileceğiniz eksperimentlərin instruksiyalarıdır. İngilis dilindədirlər hamısı da. Burada deməli mən nəzərdən keçirəndən sonra gördüm ki, 3, e, xeyr, 4 tipdə instruksiya var burada. Biologiyaya aid olanlar 3 denəməyə yerləşdirdim. Kimyaaya aid olanlar 1 2 3 4 5 denəməyə yerləşdirdim və qalanı isə fizika və coğrafiya aid olan eksperimentlər idi. Hər bir eksperimentə daxil olduğunuz zaman, məsələn, candle flame eksperimentini açaq. Bir PDF fayldır. Bu PDF faylın içərisində Bütün eksperimentin nəzəri və praktik hissələri öz əksini tapıb. Sizə əgər bu PDF fayl lazımsa, bunun üçün müraciət edirsiniz bizə, yəni Kimyə FOB-la mübarizə bu komandasına. Bunun Azərbaycan dilində tərcümə olunmuş variantını biz sizə çatdırırıq. Çox sadə şəkildə sadəcə əlaqə saxlayırsınız və bu bu şəkildədir. Yəni Word dokument halında deyil, məhz bu şəkildə, yəni şəkillər, təsvirlər hamısı üzərində olmaqla bunu götürüb öz şagirdlərinizlə birlikdə eksperimentlərdə istifadə edirsiniz. Bu bizim hörmətli müəllimlər üçün gözəl bir təklifdir. Bunu bağlayaq. Bu getdi. Əldə etmək üçün bizə müraciət edəcəksiniz. Bundan sonra burada yuxarıda deməli, aldığınız dataları Excel proqramının içərisində görmək üçün bir funksiya var. Baxın, buraya bakın, Excel'i vurursunuz. Burada saxlamaq için yer istiyor. Rabotçi stol deyirəm. Save deyirəm. Ondan sonra Excel açılır. Excel programının içerisinde sizin topladığınız datalar eksi olunur. Zaman ve pH burada bu şekilde. Siz ondan sonra bunlarla ne istiyorsunuz edirsiniz. Yani Excel'in bütün funksiyalarını burada tətbiq edə Grafikler qurma, statistika çıkartma, maksimum minimumu təyin vesaire. vs. hamısını Excel, qalanı artıq Exceldir. Onu gördüyü Excel e, bir işçinin ən yaxın köməkçisidir. Bunu da bağladıq. Bundan sonra gəldik lupa işarəsinə. Yo, print var. Print nədir? Printerin çap olunmasıdır. Adi Word-də olduğu kimi printeriniz əgər qoşuludsa, ki, burada bizdə printer yoxdur. Printeriniz qoşuludsa, printeri görür və faylı çapə göndərir. Bunu da bağladıq. E, burada lupa işarəsi var. Lupa işarəsi zoomdur. Zoom nədir? Sözün bakın qrafikin bu hissəsində 2 pik var və mən istəyirəm ki, bu piklərə yaxınlaşım, onları yaxından görüm. Beşə, belə bir tətbiq var çıxıram. Fikir verin, sol düyməyə nə etdim bunu? Sol düyməni buraxancımı, mənim ekranımda yalnız o hissə görünür və mən burada dəqiq baxıram ki, datalar necə dəyişib. Geri qaytmaq üçün bu dəfə sol yox, sağ düyməni bir dəfə vurursuz, çıq, və. Geri qayitdi. Və salam, lupanı sonra söndürün. Lupanı istifadə etdiniz, bitirdiniz, lupanı söndürün. Bakın indi lupa yanladı. Fikir verisiz. İndi lupa söndürülü. Bir də markerlər var. Gəl yəni markerlərlə tanış olaq. Markerlər nədir? Baştan deyim ki, bir qrafik üzərinə maksimum 2 marker yerləşdirmək olar. Məsələn, markerin biri burdadır, görürsüz? Bir də burada aşağı hissədədir. Mən üçüncü bir markeri qoymaq istəsəm, problemdir. Nə etməliyəm? Gəlməliyəm bura, sağ düyməni vurmalıyam, delete marker deməliyəm, markeri silməliyəm, sonra öz markerimi gətirib haradasa bir yerə yerləşdirməliyəm. Marker nədir? Marker qrafikin hansı bir nöqtəsinə uyğun şəraiti təsvir edir. Deyir ki, məsəl üçün burada bir dənə lopa götürək, baxaq ora. Ha belə bir şey. Deyir ki, məsələn, burada e, zaman 18 e, saniyə, burada saniyənin daha dəq e, ölçüləri verilib. pH-ın qiyməti alıb 7.12. Məs burda. Siz bunu götürüb çəkdiyiniz zaman Ay xeyr, mən lopa rejimindəəm, onu götürüb bir dənə zəhmət olmasa bundan çıxaq. Bəli. Siz bu markeri götürüb çəkdiyiniz zaman burada bu da sizə təsvir edir bütün qrafik üzərindəki nöqtələrin qiymətlərini. Baxın, pH dəyişir, zaman dəyişir. Belə bir markerdir. Çox faydalı bir şeydir, amma yalnız qrafik üzərinə ikisini yerləşdirə bilirsiz. Bu da markerlər. <coughs> Sonra <coughs> üzədirəm. Textlə danışaq. Text nədir? Text mətndir. Textə daxil olduğunuz zaman, məsələn, burada görürsüz, "bloving into water" daxil olduuz bura. Önce ikinci bir tekst de etmek belli mümkündü. New label. OK dedim. Bu da teza label. Burada bu dedim. OK dedim. Götürdüm bunu getirdim. Harası bir yere yerleştirdim. Adını da siz yazsınız. Deyirsiniz ki, misal için bu pika ad verirsiniz. Deyirsiniz ki, bu pikin adı tutaq ki, bura koyduz. Mesela deyirsiniz ki, hansısa bir gölden... götürülən nümunədir. E, bu, axı, belə deyək turşuluğu təyin eləyir. Bura gəlirsiz, deyirsiz ki, bu tutaq ki, hansısa çayla götürülən nümunədir. Əgər sizə daha əyani, e nə sə lazımdısa, bu zaman 2 e, dəfə vurursuz zərlində, add image vurursuz və şəkili götürürsüz və yerləşdirirsiniz ora. Ondan sonra OK deyirsiz, görürsüz? Eyni şəkildə obsinədə image şəkil tutaq ki, nə sə bir şey. Am burda belə OK dediz. Və so yerləşdirdiniz bura bu şəkildə. Bunlar da təsvirlər idi. Eee, bunları da nəzərdən keçirdik. İndi gələk cropdan danışaq. Crop nədir? Crop deməli sizin markerlən işarələdiyiniz aranı kəsib götürəcək. Nə demək istəyirəm? Məsəl üçün mən gəlirəm markerlərimə, markerimi sürüşdürüb gətirib qoyuram birini bura. Belə təsvir hissəsində aşağıda qoyum. Obiisi markerimi də sürüşdürüb gətirirəm bir dəqiqə. Orijin markerimlə sürüşdürdüm, qoydum bura. Ha belə. İndi cropa gəldiyim zaman iki markerin arasını crop götürəcək. Yes? So. Şey Və. Görürsünüz? Qalan bütün qrafikin qalan hissəsi silindi. Məndə yalnız iki markerlə işarələdiyim hissə qaldı. Bu ara qaldı. Nəyə lazımdığı, necə işlədəcəksiz bunu indi zaman-zaman özünüz biləcəksiniz. Məndən sizi əsas təlimatlandırmaq. Bu şəkildə indi geri imkanımız yoxdur deyə mən bu faylı təzədən açacağam. Bir də bu proqramın çatışmayan cəhəti odur ki, yəni geri qayıtma düyməsini düşünməyiblər. Ekranda yoxdur. Open. Bəli. Sonra statistika. Deməli, statistika nədir? Baxın, bu qrafikin pikləri var, ə, sonra vəleləri var, batumları var. Yəni zirvələri, yaylaları, yəni belə-belə şeylər vardı, yəni çökəklikləri var. Bunların hamısını siz burada görə bilmirsiz. Görə bilirsiz də, yəni mark yerinizi gətirib bir-bir qoyub hamısını təyin etməlisiz. Amma statistika sizə imkan verir ki, görəsiniz. Məsələn, minimumu nədir? 5.705. Maksimumu nədir? 7.127. Burda average nə olub? 6.2. Standard deviation nə olub? 0.5. Number of samples 194. Bunu bilirsiz, mən keçən də izah elədim, götürülmüş nümunələrin sayı. Yəni bu qrafiki təsvir etmək üçün götürülən nümunələrin sayı olub 194 dənə. Assembly rate-ə gedər olub, deməli 1 saniyədə 1 nümunə götürülür. Bunun hamısı burada əhəssi olunur ki, sizə yeniləşdirəsiniz ki, bu qrafik necə qurulub. Sizin beyninizdə bir fikir formalaşsın. Və salam, okey dediniz. Bu da bu, hazırdır. Statistikandan da keçdik. Burada bəzi riyazi ə, işlər var. Bu riyazi işləri aparmadan öncə markerlərinizi düzgün yerləşdirin ki, siz hansı hissədə bu riyazi əməlləri aparacaqsınız. Məsələn, mən istəyirəm ki, riyazi əməlləri bu aralıqda aparım. Birisiz bu riyazi əməllərə. Burada artıq ə, iş demək olar ki, riyaziatnın ötəsinə düşür. Riyazi biliyiniz zəifdirsə bu hissələr problem ola bilər. Məsələn, inteqral hesab aparmaq istəyirsiniz. Baxın, markerlər arasındakı sahənin inteqralını çıxardır. Baxın. Burada bu şəkildə hesablama edir və nəticəsini də ekrana çıxarır. Yəni burada görürsüz o nəticəni də. Yenidə yəni deyirəm, artıq müasir dövrdə bir fənnbəsi eləmir. Yəni ay mən kimyani bilirəm, digərləri bana lazım değil. Olmur. Çünkü zaman ele getirip ki siz hem ikatı ile hem riyazet tətbiq edirsiniz, hem işin içine dil girir eczavi dil, hem de fənniniz. Ona göre hangisine maraqlanmaq lazımdır. Her tarafla olmak lazımdır. Böyle. Bunları bitirdik. Şimdi gelin bu hisseden bir də size başka bir şey göstereyim. Bakın. Bu grafik pH'in grafikidir değil mi? Eğer birden sizin grafikte bir neçə olsa Yəni bir neçə data eyni vaxtda təyin olunmuş olsa, burada çoxlu qrafiklər olacaq və qarışıq bir vəziyyət yaranır. Burada kənar hissədə bunların hamısı göstərilir. Vurursuz buranı, burada indi bir dənə olduğu üçün məndə dəyişmə imkanı yoxdur. 2-3 dənə olanda sizə bir pəncərə açılır və hansını görüb hansını görməməyi siz seçirsiniz. Bu 3 dənəsi cihazın özü ilə bağlıdır. Bunları gözlətdirəcəm. Keçirəm arxa hissəyə. Burada deməli ekranın görünüş rejimləri var. Məsələn, bu dəyəni ilə görürəm ekranı, qrafiklə. Məsələn, bar chart şəklində görə bilərəm, ha, belə bir şey. Bar chart, yəni artıq bilmirəm, başa düşdünüzə yox, sütunlu diaqram şəklində. Sonra table şəklində, Excel-də olduğu kimi, datalarımı cədvəl içində görə bilərəm. Ya da cədvəllə qrafik yan-yana görə bilərəm, daha analitik təhlil üçün, bəlkə də lazımdır də əsas məsələ burda aşağıda xəritə var. Xəritə görə bilərsiniz. İşiniz əgər coğrafiya ilə bağlıdsa, yəni məkan dəyişibsə, xəritə də işinizə yarayır. E, və burada məni maraqlı olan budur. Baxın. Bu dəqiqə sensorlardan gələn dataları bu təsvir edir. Sensorlardan gələn data. Məsələn, light sensorundan gəlir, işığın 39 lüks olduğunu göstərir. 38-39 lüks sinif otağı üçün normal göstəricidir. 38-39 lux olmağı. Belə. Bunların her birini siz özünüz idare edə bilirsiniz. Necə? bir defa vurursunuz. Burada tipler var. Mesela en mənim sevdiğim elə bunun özüdür. Saxlayırsınız. Okey. Yine üstünde bir defa vurursunuz. Tipini değiştirirsiniz. Bir dəfə vurursunuz. Tipini değiştirirsiniz. Mesela bu niye hoşuma gelir? Çünkü burada regemler daha accurate, yani dəqiq göstərilir. Ona göre de bundan hoşum gelir. Bak, bu şekilde hamısını Beləliyirsiz. İndi fikir verək bura. Adları başqadır. Biri temperatur ölçür, biri işığın, e, belə deyək də, lüksla işıqlığı ölçür, biri təzyiqi ölçür, biri nəyi-nəyi-nəyi ölçürlər. Düzmü? Və bu niyə dəyişmir? Çünki siz üzərinə vurmalısınız, seçməlisiniz. Məsəl üçün nəyi ölçsün bu? Məsəl üçün deyirəm ki, heart rate ölçsün. Range təyin edirəm, diapazon minimum value maksimum value, yəni hansı qiymətdən hansı qiymətə qədər ölçsün. Yəni burada out of value söhbəti var, yəni diapazondan kənara çıxma söhbəti. Bəzən ölçmə aparmır, niyə? Çünki siz burada value-nu az qoyursunuz. Məsəl üçün siz value-nu qoyursunuz ki, minimumu 30, qiymətlər başlayır 25-dən ya da 20-dən. Ha, hə sizin diapazonunuzun içində olmadığı üçün ölçmür. Yəni belə şeylər olur, onun yarıbuna fikir vermək lazımdır default qoya bilərsiz. Məsələn bu defaultdur. Yəni default nədir? Defaultu yadda saxlayın, standart, yəni fabrika ayarları düşər demək. Yəni bu cihaz nə üçün hazırlanıbsa, bax həmin qiymətləri təyin eləyir. OK deyirsiz. Heart rate 0 bit per minute. Yəni heart rate ölçülmür bu dəqiqə sensor qoşuldu deyil diyə. Ölçülmür. Light görürsüz burada, bu da işıqla bağlıdır. Barometr və s. və s. Bir də burada bir şey göstərmək istəyirəm sizə. Deməli, hər ə, göstərici birini təyin eləyir. Məsələn, burada cürbəcür var. Baxın. Fikir verirsinizmi? Yəni bunlar hamısı sizin ə, mən az öncəki videoda dedim, sizin qurgunuza, yəni hard diskinizə qoşulan sensorların içəridəki təsvirləridir. Burda müəyyən eləyirsiniz ki, hansı sensordan data götürəsiz, hansı sensordan data götürməyəsiz. Bu şəkildə bunu da qeyd elədiniz, bu işığılığı təyin eləyirdi. Və sər. Bunlar əsas ekran. Ha, burada bir şey daha var. Məsələn, 6-sını göstərir bu dəqiqə. Yenə üçün 4-ünü görə bilərsiniz ya da müqayisə üçün 2-sini görə bilərsiniz. Bir-birini müqayisə etmək istəyirsinizsə və ya biri ilə işləyirsinizsə, elə bir dənəsini seçib onla işləyə bilərsiniz. Maraqlı dizayndır, belə. İndi gəlin əsas ə, bu hissələrdən aşağı. Download. Nədir də onlar? Download bu dəqiqə aktiv deyil. Niyə aktiv deyil? Çünki burada 0 drop 127 yazılıb. Əgər burada mənim götürdüyüm sample'lar olsaydı ki, mən e, lab disk təzə olduğu üçün e, şeyi götürməmişik, data götürməmişik biz hələ. Bu şəkildə olsaydı burada 0 127 yerinə 5 falan yazılsaydı, siz həmin o 5 datanı burdan data hissəsindən çağıra bilərdiniz. Bunu indi göstərə bilmirəm, bunu e, gələcəkdə lazım olar, istifadə edəyərik. Burada bir də configuration var. Bu çox vacibdir. Bundan başlayaq. Deməli, configuration-da sound enabled, ə, bluetooth active, GPS enabled nə deməkdir? Səs gəlsinmi, gəlməsinmi? Məsələn, məndə səs gəlir. Bluetooth aktivdir, GPS aktivdir. Temperatur nə ilə ölçülür? Selsi ilə yoxsa Fahrenheit ilə? Və buna fikir verin, çünki ə, sensorlarınızın belə deyək, ölçüsü sizin proqramın daxilindəki tələbinə uyğun olmalıdır. Ə, barometr nə ilə ölçür? Ə, belə deyək, millibarlarla mı, yoxsa bir şeylərləmi? kilopaskallarla mı? Havan tezgini neyle ölçülür? Kilopaskallarla mı yoksa e, PSI'larla mı? Ölçü metrler mi, fitler mi? Sürat mil per e, hour yani saatte mil, metr böl saniye ya da kilometr böl saat. Okay, so smooth of kernel size buna değmemeyiz mesela görürüm. Yani koyun elinize necə ürün Elinizde de kalsın. E, Değişmeyeyim bunu. O belə. Kaldı burada. Interface Language. Bak burada İspan, Rus ve Porta Portugal dilleri bir de İngiliz dili var. İngiliz dili olan yerde ofisi diller hiç mesele değil koymanız. Bu şekilde. Bir de burada e, demeli firmware update var. Firmware update neli? Yani bu sizlik değil. Bu sizler üçündür. Yani labdiskte müeyyen bir değişiklikler olursa veya labdiskte yansa problem yaranırsa buradan e, data götürüp onu yənləməy olur. Tam detallarını göstərə bilmirəm, çünki o fayl məndə yoxdur. Onu siz ehtiyac olsa gələn videoların birində nəzərdən keçirərik. Amma sadəcə lab diskiniz varsa problem yoxdur. Yəni bunlarla qurtlana bilmir. Necə deyirlər? Bir də calibration var. Calibration vacibdir, kalibrləmə. Məsələn, bu lab disklər çox zaman otağın temperaturunu şeylə görə bilmirlər. Hmm, belə dəyətin ilə bilmirlər. Xüsusilə termocütlə işləyəndə. Ona göre de siz burada otağın temperaturunu başka bir yerden təyin edip buraya yazırsınız. Yani bu dəqiqə labdiskin oturduğu otağda temperatur neçədir? Ve bu onu grafiklerde falan nəzir alır. Yani böyle bir şey. E, Dynamic Calibration Plus test var burada. Bu hal-hazırda aktiv değil. Burada başka bir şeye de toxunmursuz. Belə. bu pencerede sadece Configuration panelinə bakın. Bir də ehtiyac varsa Calibration'dan temperatura baxıb onu tənzimləyə bilərsiz. Qalan hər hansına ehtiyac olduqca sinifdə özümüz nəzərdən keçirəcəyik. Bu şəkildə, də müəllimin gəlin sizə mən bura şeyi qoyum, laytı qoyum. Çünki bu dəqiqə ancaq layt aktiv idi. Nəsə qoşulmayıb. Deyə 42 lükslü bu dəqiqə laytımız. Belə. Bununla da tanış olduq. İndi numuna götürmə əsas məsələ, axırıncı və ən vacib məsələ Əgər yorğunsunuzsa istirahət elyin davam eləyin çünki bu çox vacibdir. İşiniz deməli olar ki, bununla bağlıdır. Nümunə götürmək üçün gəlirsiz bura. Burada görürsüz nə yazır? Setup, tənzimləmələr. Girirsiz bura. Burada deməli hal-hazırda müxtəlif sensor tipləri var. Bir şey qeyd edeyim ki, bu sensorların hamısı sizin cihazınızın üzərində olmaya bilər. Bu sadəcə standart bir proqramdır, bütün cihazlar üçün hazırlanıb və hamısının bir ümumi siyasəti var. Məsələn bu dəqiqə bu Pierce ürəy ritmini ölçməyə çalışır. Mən bunu söndürürəm. Light deyirəm, yəni işığı ölç deyirəm. E, bu nədir? Bu standart giriş var idi. Biz keçən həftə danışdıq. O standart girişə daxil ola biləcək qurğulardı. Baxın, çox müxtəlif qurğular qəbul eləyir. Ona görə deyirəm ki, gələcəkdə, yəni hansısa bir qurğu bu sistemə əlavə olunsa, sizin həyat məmat məsələniz budur. Fikir verirsinizmi? Burada cür-bəcür, yəni mənim şəxsən bəzən heç özümün də xəbəri olmayan şeylər var burada. Çünki fizikiya başqa fənlərdə adiyat olduğu üçün tam deyə bilməyəcəm. Amma yəni, müxtəlif qurğuları əlavə edib bir yerdə sinxron şəkildə istifadə eləyə bilərsiniz öz qurğularınızla. Bu onun üçündür. Nəsə, əmin olun ki, digərlərindən hamısı sönlüdür. Çünki mən əgər işığı təyin eləyirəmsə, qurğu ikinci bir data götürməməli idi. Belə bir şey. Reytə baxaq. Hərit nə idi? Mən keçən həftə dedim, o bizim videoda intensivliyi idi. Nümunə necə götürüləcək? Baxın, 1 böl dəqiqə. Bu da də manual var. Manual nədir? Manual əllə, yəni siz hər dəfə nümunəni yerləşdirəndə və ya nümunə götürmək vaxt çatanda qurğuya deyirsiz ki, nümunəni götür, yə ya götürmə, indi götür, bu dəqiqə götür belə. Avtomatik olaraq dəqiqəyə bir nümunə, saniyəyə bir nümunə saniyədə 10 nümunə, bax buna fişir verin. 10 bu tərəfdədir. Yəni 10 böl saniyə, saniyədə 10 nümunə, saniyədə 25 nümunə, saniyədə 100 nümunə, saniyədə 1000 nümunə al və saniyədə tutaq ki, bu nə idi? Neçəsə də burada sıfırları sayıb 100 min deyəsən, 100 min nümunə al. Mən deyirəm ki, saniyədə 100 nümunə al, bizə bəsdi. Samples. Neçə nümunə alandan sonra təcrübəni dayandır. 10 nümunə, 100 nümunə, 1000 nümunə, deyirəm 10 min nümunə götür, təcrübəni saxla. İgiz deyirəm, artıq hər şeyi quraşdırmışam. Hər şey hazırdır. Bircə eləməli olduğum iş nədir? İşə salmaq və lab diskdən dataları bura çağırmaq, qrafikə. Bunun çündə <coughs> burada fikir verin, 2 run yerində 2 e, option təklif olunur sizə, yəni 2 təklif var. Birincisi run, yəni başla, dataları qəbul etməyə başla. İkincisi isə fikir verin, run again. Yenidən dataları qəbul etməyə başla. Bütün zəfəştisə təbii ki sizə lazımdır. Vuraq ranı və görək işığın intensivliyi haqqında neler baş verir ətrafda. Gətdik Mən deməli gözləyirəm hal-hazırda. Çünki bu nümunə yığır və mənim dediyim o nümunə sayına çatanda özü təcrübəni bitirəcək. Neçə nümunə demişdik? Yadınızdadır yəqin ki? 1000 nümunə demişdik. O nöqteyəyə bir xeyli çaydı. Amma dayanacaq, yəni tam axıra gedər getməyindən söhbət gedə bilməz. Nəyi ölçür? Onun haqqında danışım. Gedənə qədər bu dəqiqə işığı ölçür. Yəni Ətrafda gördüyü müddətdə işığın neçə lüks olduğunu təyin edir. Burada fikir verin, bu hissəyə fikir verin. Lükslarla işıq var. 500 lüks üzərində bir işıqdır bu dəqiqə. Belə. Siz bunu istədiyiniz vaxt saxlaya də bilərsiniz. Yəni özünə qalsa özü bir qədər gec dayanabilərsiniz. Burada yar işarəsi çıxır, onu vurub saxlaya bilərsiniz. Budur. Bizim ölçdüyümüz işıq. Sonra sizə bayaqdan öyrətdiyim bütün əməlləri bun zerində tətbiq eləyə bilərsiz. Bu sizin hazır datanızdır. Deməli, ölçüb nə qədər müddət ərzində burada time second saniyələrlə verir. Hardasa 60 saniyədən bir qədər çox. Markerlərimizi yerləşdirək baxaqmı? Gəldik. Marker 1 sonluğa. Deməli, 65 saniyə ərzində minimum olub 16 lux. Gəlin başa qoyaq bunu bir də nə. Bunu bir dəən çəkin bu yana. Bəli. Deməli, 2-ci saniyədə 0 lux olub işığın intensivliyi. İndi gəlin statistikasına baxaq. Statistikasına baxırıq. Minimum bu olub lükslərla göstərilir. Light sensor statistics görürsüz yazır orada. İşıq sensorunun statistikaları deyir. Maksimumu bu olub, ortası belə olub. Burada hamsini yazıb neçə nümunə götürüb biz e, deməli səhv eləmirəmsə 100 nümunə demişdik. Ona Bu 6300, deməli, 76 nümunə götürüb və mən bunu saxlamışam. Saxlamasa idim, əgər, bax bunu da deyim sizə. Bax burada mən göstərirəm sizə. Deməli, samples neçə nümunə götürür. O samples-ın maksimum qiymətinə çatanda öz dayanacaq. Məsələn, mən burada ona 10 min nümunə götürməyi təklif etmişdim, 10 min. O 6000-də gedirdi. Mən onu saxladım, qoymadım yetsin belə bir şey. Məsələn, burada qalan hamsını özünüz bura tətbiq edə bilərsiniz, gəlin inteqral hesab aparaq, burada bir budur. İntegral hesablaması riyazi təhlillər də özünüz istifadə edə bilərsiniz. Beləliklə Labdisk-in nəzəri hissəsini bitirdiyik. Yəni həm avadanlıqlarla tanış olduq birinci videoda, ikinci videoda isə tanış olduq deməli Labdisk-imizin software tərəfi ilə, yəni proqram tərəfi ilə ümumiyyətlə çox gözəl bir qurğudur. Labdisk-lə çox müxtəlif, çox gözəl eksperimentlər aparmaq olar. Yetər o yetər ki, ideyanız olsun ki bu qurğunu hansı məqsəddə istifadə edə bilərsiniz. Bunun üçün də qurğunu birinci öyrənmək lazımdır ki bu qurğunu siz necə və harda tətbiq etsəniz daha səmərəli olar. Hamsını yerli dibli izah etdik. Artıq qalanı sizin ideyalarınıza qalır. Sonda mən bunu yaddaşa vermək istəyirəm. Desktopa data tarixi qalsın elə. Mən də adətən belə saxlamağı xoşlayıram və save dediyim zaman o düşdü. Yad daşa. Videomuzu burada başa vururuq. İnşallah gələn videoda biz e, sizinlə birlikdə real təcrübələr aparıb onları çəkib yerləşdirərik. Bura öyrənin, öyrənməkdən bezməyin, çünki insanı digər canlılardan fərqləndirən onun öyrənmə azmidir. Sağ olun. Gələn videolarda görüşərik.